Qurban bayramı İslam dünyasında ən müqəddəs bayramlardan hesab olunur. Ölkəmizdə də bu bayrama böyük sevgi və diqqət var. Bayramın yaxınlaşmasına çox az zaman qalıb. Bu münasibətlə müxtəlif heyvan kəsimi məntəqələrinə baş çəkərək qiymətlərlə maraqlanmışıq. Görək qiymətlər alıcıların ciblərinə uyğundurmu? Paytaxtda təşkil olunan bir neçə satış məntəqəsinə baş çəkərək qiymətlərlə maraqlandıq. Təbriz küçəsində yerləşən satış məntəqəsində qurbanlıq heyvan satışı ilə məşğul olan Əbil Fəsəşimli bildirdi ki, onlarda qiymətlər alıcıların cibinə uyğundur və hazırda satdıqları qoyunları İsmaillidən öz şəxsi təsərrüfatından gətiriblər. Təbii ki, hamısının 6 aydan yuxarı olan quzulardır, yəni kəskə yerlən quzulardır. Qiymətlər də ki, münasib qiymətlərdir, öz şəxsi heyvanlarımdır. Burada da var qiymətlər 90-80 manatdan plus 200 manat, 230 manata qədər olan heyvanlardır. Öz şəxsi heyvanlarımdır. 20 kilo, 25 kilo çəki verən heyvanlardır. 18 kilo, 10 kilo olan heyvanlardır. Belə diri çəki ilə də veririk, kəsib də veririk. Bir quzunun diri çəkisi 10 kilodursa, təmiz əti 110 manata veririk. Qoçu biraz münasib veririk. 20 kilo çəkisi varsa 180 manata. Əbil Fəsəşimli insanların istəyinə uyğun olaraq heyvanları kəsib satdıqlarını da dedi. Əsas diri alırlar, kəsilmiş istəyən olur, veririk. Qəssabımız var, kəsir. Burada kəsirsiniz? Bəli, bəli, burada. Bəs kəsib satanda kilosu neçə verir? Kəsib satanda kilosu 11 manata. Quzunun yoxsa? Quzunun, bəli. Bəs qoçun? Qoçun 10 manata. Valla qurbanlıqdır, yəqin ki, qurbanlığa yararlı quzulardır. Kimin də büdcəsinə uyğun çatırsa, ona uyğun da heyvan alır. Mikrofon və kamera görən satıcı qiymətlərin aşağı olduğunu qeyd etsə də, çəkiliş sonrası qiymətlərin bir qədər fərqli olduğunu bildirdi. Dedi ki, yer puluna çox pul getdiyinə görə məcburdur ki, rayondan gətirdiyi quzunun 1 kilosunu 11 manata deyil, 12 manata və daha yüksək qiymətə satsın. Qeyd edək ki, sentyabrın 1-də səhər saat 9-dan etibarən Qurban Bayramı ilə əlaqədar əhalinin qurbanlıq heyvanlara olan tələbatının daha dolğun ödənilməsi, eləcə də süni qiymət artımının qarşısının alınması məqsədi ilə Kənd Təsərrüfat Nazirliyi, İqtisadiyyat Nazirliyi ilə birlikdə Bakı şəhərində təşkil etdiyi qurbanlıq heyvanların satış yarmarkalar fəaliyyətə başlayacaq. Biz isə müsəlmanların müqəddəs bayramında diləyirik ki, qurbanınız qoyun olsun, nəfsiniz yox. Şəhanə Rəhimli, Əhməd Xəllov, Bəxtiyar Məmmədov, Azvision TV.